Hər vaxtınız xeyir, dəyərli dostlar, xanımlar, cənablar. Ölkənin ən rahat ailə sağlamlıq proqramını izləyirsiniz. Yaşamaq gözəl də efirdədir və düz saat yarım ərzində burada biz sizə tam fərqli, bir-birindən tam fərqli bir neçə tibbi problem barəsində danışacağıq. Müzakirəmiz olacaq, dəyərli qonağımız olacaq. Çox dolğun bir, top dolu bir veriliş sizi gözləyir. Hər kəsi salamlayırıq, sizə uğurlu gün arz edirik. Xüsusilə də biz bugün ruhumuzla bağlı, əsəb sistemimizlə bağlı, yəni bir sözlə psixiatra ya da nevroloqa müraciət edək, hansı hallarda kimə müraciət edək deyə bu mövzulara toxunacaq. Əgər müzakirə elədikcə tamaşaçımızın hər hansısının sualı yaranarsa, biz sizi canlı efirdə eşitməyə hazırıq. Hal-hazırda canlı yayındayıq və nömrələrimiz də elə indidən etibarən aktivdir. Operatorlarımız sizin suallarınızı cavablandıracaq. Hər yerdən zənglərinizi ödənişsiz qəbul edirik. Vaxt itirmədən mütəxəssisimizi studiyamıza dəvət eləmək istəyirik. Müzakirəmizə başlayaq. Sizin də suallarınız varsa, əziz tamaşaçılarımız, buyurun, ünvanlayın. Sizin də suallarınızı cavablandıraq. Həkim, psixoterapevt, klinik psixoloq Əli Nağıyev Azərbaycan Tibb Universitetini bitirib 2004-2009-cu illərdə psixoterapiya, sosial psixologiya, idarə etmə psixologiyası və psixoanaliz sahələri üzrə ixtisaslaşıb. Bextrov adına Sankt-Peterburq Psixonevroloji İnstitutunda klinik psixologiya üzrə təhsil alıb. Nevroz tipli psixi pozğunluqların əsas şəxsiyyət və davranış pozğunluqlarının, ağır psixi pozğunluqlarının isə dəstək müalicəsini həyata keçirir. Fərdi, ailə və qrup psixoterapiya ilə məşğul olur. Meditasiya və mantra yoga təlimləri tədris edir. Seksologiya və cinslər arası münasibətlər sahəsi üzrə psixoloji konsultasiyalar aparır. Nevrotik pozğunluqların müalicəsində inteqrativ və meditativ psixoterapiya üsullarını istifadə edən yeganə mütəxəssisdir. Dövlət və digər televiziya kanallarında 14 il ərzində tibbi, psixoloji mövzuda canlı verilişlərin müəllifi, aparıcısı olub. Əli Nağıyev, peşəkar mütəxəssis, sevilən Sima və belə deyək, dəfələrlə biz burada çox ciddi müzakirələr aparmışıq, özümüz də çox şey öyrənmişik və sizə də çox şey çatdırmağa çalışmışıq. Xoş gəldiniz. Bir sözlə sevərək dinlədiyimiz mütəxəssis. Xoş gəldiniz. Hər ikinizi bir arada görmək həmişə olduğu kimi və bugün də həmişəkindən daha şıq, daha, bilmirəm, mənim gəlişim sizə düşür, yoxsa hər ikinizə xoş sözlər paylaşışında, yəni bəyimizdə. Suallarınız varsa buyurun, yoxsa mənim də danışmaq istədiyim qaynar mövzu saydığım bir mövzu var. Sizin mövzumuz belə deyək də, mövzumuz ətrafında özümüzdə çoxlu sual var, amma istəyirəm ki, siz o mövzunu belə tam geniş əhatəli formada... Doktor, xüsusilə hər zaman biz mütəxəssis tərəfindən toxunuruq. Gəlin elə mütəxəssis tərəfindən başlayaq, hansı problemlərdə kimə müraciət eləyək. Bu bizim ən yaralı yerimizdir və insanlar həqiqətən... Doğru ünvan tapmaq. Yəni, nevroloqlar, psixiatrlar, psixoloqlar, yəni burada bu adlar nə deyir bizə? Kim kimə müraciət eləməlidir? Hansı problemlə kimə müraciət olunar? Çox ümumiyyətlə, bu mövzunu nə qədər desə yazdı, amma çox vacibdir, çox düzgündür. Çünki, məsələn, bir nevrozlu patient gedir nevrologa, nevropatologa, nevroz sözünü oxşadığı üçün, sadəcə buna görə, sovet dönəmindən qalan bir zərərli bir vərdiş kimi, belə deyək, tibb sahəsində bir vərdiş kimi, gedirlər nevrologa. Nevroloq da dərmanları yazacaq, buna təbii psixoterapiya aparmır. Psixiatr kimi yanaşma da inanmıram ki, hansı nevropatolog 100% əminliyə desin ki, mən psixiatr kimi yanaşıb, psixiatrın yaza biləcəyi antipsixotiklər yazmalıyam və yaza bilərəm, bu da doğru deyil, yazırlar. Və 5 il, 7 il, 10 il ərzində nevroz dərinləşərək şəxsiyyət pozuntusuna çevrilir. Məhz sərf müdaxilənin nəticəsində. Bəli, ona görə gəlin deyək, bunları ayıraq və kim kimə getməlidir, bu aydın olsun cəmatımıza. Nevroz dediyimiz şərti hal nədir? Psixoz dediyimiz o el arası dəllik deyilən hal nədir? Və nevropatologa kimlər getməlidir? Birinci, nevroz dediyimiz hal elə bir haldır ki, insan özü halından çox vaxt narahatdır. Məsələn, doktor, mən həyat eşqim ölüb. Bu, bundan narahatdır. Adam var ki, həyat eşqi ölüb, yaşamaq istəmir. Heç nəyə sevinə bilmirəm. Yuyunmur, amma heç kimə salamlaşmır, amma öz halından narahat deyil. Həkimə aparmaq üçün getmək istəmir. Bu, nevroz halı deyil. Bu, ağır psixi pozuntu qoxusu verir artıq. Nevrozda özü narahat olur. Bəli, özü narahat olur. Öz halına qarşı tənqidi münasibət saxlayır. Doktor, mən narahatam deyir. Mənim qorxularım var deyir. Mənim həyəcanım var deyir. Mən deyir, həyat eşqim yoxdur. Məsəl üçün, tez-tez qorxuram. Nə bilim, təsəbəbsiz həyəcana düşürəm. Doktor deyir, mən eyni hərəkəti təkrar etməyə məcbur oluram. Dəfələrcə əlimi yumağa məcbur oluram və bu hallar hamısı nevroz dediyimiz hallardır. Yəni, insanın, pasientin özünə qarşı tənqidi münasibəti qalan hallardır. Nevroz. Nevroz dediyimiz hallar. Əslində, nevroz tibbi termin kimi işləmdir hazırda. Bilərsiniz, bu psixiatriya, nevrologiyada, psixoterapiyada, klinik psixologiyada nevroz termini işləmdir.
psikopozuntular sözü var. Dünya tesnifatı. Psikopozuntular növleri var. Ben dediğim psikopozuntular bir nevi nevroza benzer psikopozuntular diye yapılarak. Bir de var psikopozuntu ki insanın özünde tengil münasibeti yoktu. Bayağı dediğim gibi. İnsan özüne kapanıp yuyunmur, çinmir, etrafında ünsiyyeti yoktu, otaktan çıkmır. Ama öz halına narazı değil. Yani bu en önemli nevroz kimi bildiğimiz problem bu değil. Bu nevroz değil. Bu bipolar pozuntunun depresiya hal olabilir. Ağır psikopozuntu, şizofreniyanın bir vəziyyəti ola bilər. Veyahut da ki, insan gözündən nələrsə görünür və iddia edir ki, mənim gözümə görünənlər haqdır və siz yalan deyirsiniz. Üç nəfər otaqda oturub, məsələn, kölgə görürəm, flankəs görürəm, cin görürəm, şeytan görürəm şəklində fikirlər. Məsələn, özünü ekstrasens adlandıran insanların çoxunun, məsələn, psixi müayinəyə ehtiyacı var. Bəli. Bu yerində bir açıqlama. Bir mütəxəssis kimi açıq şəkildə demək istəyirəm. O doktor, demək deyil hamısı. Çox təəssüflər olsun, hələ nə yanaşmalar var? Məsələn, bəli, övladında belə halı görən insanlar vergi verilib deyə yanaşır valideynləri. Təəssüflər olsun, həkimi aparmaqdansa övladını. Mənim bir arzum var ki, Azərbaycanda ekstrasensorika ilə bağlı bir məktəb, mərkəz, bir dövlətin tənzimlədiyi bir elmi mərkəz bəlkə olsun. Bəli. O xüsusi qeyri-adi qabiliyyəti olan insanlarla fırıldaqçılar bir-birini ayıra bilək. Bu ayrı məsələ. Demək ki, qaldı şəxsiyyət pozuntusu. Bu da bir orta bir sərhədyanı pozuntu deyilə bilər. Görün, nə nevroz deyil, nə psixoz deyil. İnsan, məsələn, həyəcanlanmağa meyillidir və bunun şəxsiyyəti bu tiplidir. Daim gərgin və həyəcanlıdır. İnsan özünə qapalıdır, amma normaldır, dəli deyil, belə bir kobud desək. Psixopozuntu ağır deyil. Amma bu insan riyaziyyatçıdır, məsələn, dahi, şahmatçıdır, ünsiyyəti azdır, cəm bir dostu var. Məsələn, belə qapalı insandır, şizoid tipli psixopozuntular, üzr istəyirəm, şəxsiyyət pozuntuları hallarıdır. Hı hı. Adam var çox danışan, özünü qabarıq təzahür etdirən və özünü çox sevəndir, o narsisizm deyirlər, bu da bir şəxsiyyət pozuntuları. Yəni, bunlar sovet dönəm psixopatiyalar deyirdilər. Psixopatiya sözü, yadınızdadır, psixopatdır filan kəsdir. Amma orta bir məsələ var ki, bəzən ətrafınızda olan insanlar, yəni, deyək ki, məsələn, siz özünüzün belə hiss edirsiniz, belə davranırsınız, bu sizin özünüzdən asılı deyil. Ətrafınızda olan insanlar da sizi məhz elə qəbul edirlər ki, o belə adamdır da, yəni. Bəli, bu, onlar bunu problem olaraq görmürlər bəzən. Görülmür. Amma şəxsiyyət pozuntuları, bəzi alimlər bunu psixopozuntuya aid edirlər, bəzilər yox. Mən bunları psixopozuntuya aid etmirəm. Şəxsiyyət alim kimi yox, mütəxəssis kimi. Mən belə insanlara sadəcə sosial ünsiyyətlərinin müəyyən müstəvidə dəyişməklə məşğul ola bilərəm. Onları müalicə etmək olmaz. Onlar müalicə olunmur. İnsan uşaqlıqda davranış pozuntusu olur, 18 yaşından sonra şəxsiyyət pozuntusuna keçir və bu müalicə olunan bir şey deyil. Sadəcə bu insanı cəmiyyətə uyğunlaşdıracaqsan. Məsələn, narsisizm olan insan başqalarına zərər verəcək qədər narsistsə, bunu yumşaltmalısan. Özünə qapanan insan ailəsində çox dəhəmiyyət verməyəcək qədər özünə qapalıbsa, bunu ona çatdırmalısan. Bir qədər, mümkün qədər. Bu olur şəxsiyyət pozuntuları işləmək. Deməli, nevroz dediyimiz hallar getməlidir klinik psixoloq və psixoterapevtlərə. Psixoterapevt həkim olsa, mənim kimi həkim olsa, daha yaxşı o mənada yox ki, mən özümü tərifləmək üçün deyirəm. Xeyr, o mənada ki, nevroz hallarında dərman təyinatına ehtiyac ola bilir. İnsan o qədər təşvişdədir ki, onunla adekvat söhbət edib psixoloji konsultasiya aparmaq mümkün deyil. O insanı biraz vəziyyətdən çıxardıb sonra söhbət aparacaqsan. Aynen. Bu mənada həkim, həkim psixoterapevtlər, mən həkim bazı təhsilim imkan verir ki, həm də dərman yazıram. Deməli, mən həkim ixtisasından başqa klinik psixologiya ixtisasım var, deməli, həm də psixoloji konsultasiya apara bilirəm. Deməli, nevrozlar mənə müraciət etməlidir. Şəxsiyyət pozuntuları bizə gəlməlidir. Nevropatoloq və psixiatrlar yox. Psixiatrlar gedə bilər. Psixopozuntuların hamısından psixiatrlar məşğul olmaq ixtiyarı var. Amma onlar yalnız dərman yazacaqlar. Nevrozda kim gedər, doktor? Üzrəm, dərmanla nevrozu müalicə etməz. Nevroz dünya görüşümüzün problemindən olduğu üçün. Dünya görüşümüz problemli olduğu üçün nevroz yaranır. Dərman müalicə etməz. Dərman sənin dünya görüşünü dəyişdirməz. Yəni istənilən halda burada birinci nevroloqları belə deyək, tam ayırırıq. Psixi pozuntularına məşğul olmamalı. Tam ayırmalıyıq. Nevroloq nevroloji xəstəliklərinə məşğul olmalı. Onlar nədir deyə bilərik sizə? İnsult olsun, təbii, sinir xəstəlikləri olsun, orqanik xəstəliklərinə məşğul olmalıdır. Yəni ruhi məsələlər. Yaşla bağlı damar dəyişiklikləri var. Demensiya onlar da hətta psixiatrlar məşğul olmalı, nəinki nevroloqlar. Yəni nevroloqlar orqanik nevroloji xəstəliklərlə məşğul olmalıdırlar. Nevroloqlar var ki, özünə psixoterapevt deyir, amma araşdırırsa psixoterapiya adlı ixtisas seçməsi sertifikat və kursları da yoxdur. Yaxşı, mən sizə öyrənmək istəyirəm. Yəni, nevroz adlı problemin yaranmasına səbəb olan faktorlar, bunlar yaşdır, bunlar insan həyatında baş verən hadisələrdir, bunlar genetik bir şeylərdir. Nədir bunlar? Nevroz dediyimiz hadisə mənim iç dünyamla ətrafdakı dünyanın obyektiv saydığımız virtual gerçəkliyin uyğun gəlməməyidir. Bu necə olur yaranır insanda bu problem? Ailə tərbiyəsindən tutulmuş psixi travmalara qədər. Məsələn, mən deyir, ilan vuran alçaqdan qorxar. Mən tutaq ki, bu pencəkdə bir adam tərəfindən uşaqlıqda incidilmişəmsə, bu pencəkdə, bu rəngdə kimə rast gələcəmsə, böyüyəndə, 40 yaşında həyəcan keçirəcəm. Səbəbi də uşaqlıqda gizlənib.
orada fark. Nevroz odur ki, mənim içimdə, iç dünyamda yüklənən programlarla, psixi programlarla maddi dünya üst-üstə düşmür onun şərtləri. Və mən konfliktə düşürəm. Doktor, nevroz çox zaman mı uşaqlıqla bağlanır? Adətən mütəxəssislərlə danışanda hər zaman uşaqlıqda bir iz axtarırlar. Doğrudur. Yəni uşaqlığa bağlı suallar verirlər. Çox vacib məsələdir. Dinamik psixoterapiya metodları həmişə bunu nəzərə alır. Amma kognitiv behavioral terapiya bunu nəzərə almır. Təsəvvür edin, psixoterapiyanın özündə bunlar bölünür. Məsələn, mən integrativ psixoterapiya mütəxəssisiyəm. Və bununla hər bütün metodları uyğun adama, uyğun yerdə təcili mi məşğul olmalıyam, vaxtım varmı məşğul olmağa deyib nəzərə tutub məşğul oluram. Amma 3 dənə onda metodu deyək, mən sizin sualınızı cavab vermiş olacağım. Birinci, psixoterapiyanın dinamik metodları var. Psixanaliz kimi. Uşaqlığa mütləq qayıdırıq. Məsələn, sxematerapiya, şematerapiya kimi. Səbəbi axtarmaq üçün. Mütləq qayıdırıq, bəli. Bəli. Bu sahədə psixoterapiya məktəbləri iddia eləyir və mən də onlara razıyam ki, mütləq uşaqlıqdan qalan izlərdən çox vaxt nevroz törədir. Axı nədir nevroz? Mənim proqramı ilə dünyanın uyğun gəlməməsi. Demək ki, uşaqlıqdan yığdığım proqramların bura rolu var da. Onu üzə çıxarmaq rahat prosesdir. Baxır, niyə yoxsa? Adətən deyirlər ki, əsasən çətin prosesdir. Müayinə işin yarısıdır. Burada da onu tapmaq artıq işin yarısı olur. Müayinə işidir, belə psixoterapiyanın gedişatıdır. Çünki, baxın, psixoanaliz kimi dinamik metodları iddia edir ki, mən problemin harada gizləndiyini dərk eləsəm, pencəyin rəngi misalında, mənim problemim yoxa çıxacaq. Çünki dərk olunmamış səviyyədən dərk olunmuş səviyyə problemi qaldırıram. Aynen. Hədəməli, insanın özünə bunu aşılayırsınız. Bütün psixoterapiya rasionallığa qaldırır da insanı. Düşünürsən ki, mən niyə həmişə eyni qadınla rastlaşıram, isteriçka sevirəm, tutaq ki, sonra da o mənim boynumdan sallaşır. Misal üçün deyirəm. Deməli, mənim uşaqlıqda anamla münasibətlərimdə problem ola bilər. Mən qadın niyə həmişə eyni alkoqoliklə və ya narkomanla rastlaşır həyatında, kriminalla, baxmayaraq təsirli xanımdır? Çünki atası ilə münasibətlərində problem olubdur. Başa düşürsünüz, bu nevroz və şəxsiyyət pozuntularının çox vacibdir dinamik işləmək, keçmişə qayıtmaq, uşaqlığa qayıtmaq. Məsələn, kognitiv behavioral terapiya var. O terapiya metodu keçmişə qayıtmağa üstünlük vermir çox vaxt. O çalışır ki, davranış modellərini dəyişdirsin. Məsələn, obsesiv kompulsiv pozuntuda davranışı, bir davranışı başqasının əvəz eləsin. Əl yumağı mütləq başqa davranışını əvəz eləsin. Onu mən bir anladım ki, 18 metodlara görə yanaşma fərqlidir, onu demək istəyirəm. 18 yaşından yuxarı hər kəs əslində sizin potensial pasiyentinizdir. Baxın. Çünki hər kəsin yaşadığı hər hansı bir hal var, hər hansı bir hadisəsi var. O hala qarşı münasibətlər fərqlidir. Adam var, dinamik təfəkkürə malikdir. Uşaqlıqdan. Ümumiyyətlə, ruhi biliklər biraz dərin biliklər. Bunlar aradan qaldırır. Bunlar transpersonal psixologiya sahəsinə aiddir. Mən məşğul olduğum sahənin içində, bu inteqrasiyanın içində bu da gedir. Yəni, ruh və keçmiş həyatlar, reinkarnasiya, bura qaçmayaq. Fikir verin, bir aya doğulan üç uşağın üçün də ruh eyni deyil doğuluşdan. Biri aktivdir, biri pasivdir. Biri qadın başlanğıcı, biri kişi başlanğıcıdır. Biri kişi bədəndə qadındır, o biri qadın bədəndə kişidir. Yəni, bu ruhi məsələlər, bunlara qarışmayacaq bu dəqiqə. Bu dərin məsələ. İncimin, yəni, dərin o mənə deyil ki, bu studiya dərin söhbətlərin yeri deyil. Xeyr, bu mübahisə doğuracaq mövzular olduğu üçün bura toxunmayacağım. Burada fəlsəfəni gəlir sıfırdan izah edəyəm. Amma gərək belə deyək də, sadə materialist elm konsepsiyasından yanaşaq onda məsələyə. Yəni, bizim uşaq, tutaq ki, biri hiperaktivdir, tutaq ki, və yaxud belə deyək də, ağlan, ekstravertdir. Mən üzr istəyirəm, indi sözümüz yanlışa qalacaq, təəssüf. Reklama çıxmalıyıq. Reklamdan qaydandan sonra bunu müzakirə edək. Ki, necə olur? Mütləq. Tamaşaçılarımızın da bu arada sualı yaranırsa biz danışdıqca, xüsusilə də son dövrlər hər kəs kim biraz özündən çıxsa tez nevroz diaqnozu qoyuruq. Ya özümüz özümüzə, ya da ətrafımızda olan insanlara. Ümumiyyətlə, ruh halınızla bağlı sualınız varsa, sizi narahat eləyən məqamlar varsa, buyurun suallarınızı ünvanlayın, cavablandıraq. Yaşamaq gözəldir, canlı yayımda davam edir. Bugün bizim qonağımız Əli Nağıyev. Müzakirə mövzumuz əslində hansı ruhi problemdə, hansı mütəxəssisin yanına getmək sualı ilə başladı. Nevrozlardan danışdıq, bunları bir-birindən ayırt eləməkdən danışdıq. Eyni zamanda bayaq bir sualda qalmışdıq reklam fasiləsində. Yarımçı qaldıq. Əli doktor orada bir geniş açılama verirdi, amma çatdıra bilmədik. İndi o ta uşaqlıqdan bu yana. Sual belə idi ki, uşaqlıqda həll olunmaq, bəziləri həll edir, bəziləri bir dənə sual təkrar eləyir onda. Yəni, məsələ burasındadır ki, insan belə deyək, uşaqlıqda yaşadığı hər hansı bir hadisəni mütləq hamımız nə vaxtsa belə bir nevroz formasında görəcəyikmi?
aydındır. Yox yəqin ki. Yəni çünki niyə? Yəni sizin sadalandığınız ufaqların bəlkə də çoxsu hamımızda var. Yəni həyatımızda olur. Başımıza gəlir. Biz də istəməsək də. Biz niyə? Biz 5 minil, 7 minilin nevrozlarını daşıyırıq, 10 minilin daşıyırıq. Hə deməli bizim problem deyil, onların problemi. Ata-babadan qalan psixi travmalar ötürülə-ötürülə gəlir. Bu öz oğluna travma verir, o öz oğluna travma. Ata oğlunu döyür. Oğul deyir ki, döymək yaxşıdır. Da demək ki, kriminal aqressiv bir insan böyüdürsən, o da obisini döyür, o da obisini döyə-döyə gəlir insan, baxırsan, alimdir, məmurdur, yazıçıdır, amma kriminal təfəkkürə malikdir. İnsanları əzmək, məsəl üçün öldürməsə də vəzifə dalınca gedəndə o birləri əzə-əzə, məhfəli ilə gedir. Doktor, döyümə yəni, hələ atalar sözümüzdə də var. Uşaqlıqdan qalan aqressiya işləyir. İndi nə demək istəyirəm? Cırtdan nağılını nənələrimiz də danışır. Bax, mən o xoşladığım nağıldır. Nəyə görə? Baxın, nevrozların yaranmasında cırtdan, yaranmasında cırtdan kimi olmaq lazımdır mı? Deyim, yox, olmaq lazımdır. Necə? İtürən tərəfə getmək lazımdır. İtürən tərəfə. Nə deyim? Yəni? Yəni, məsələn, cırtdan meşədə azır, həyat meşəsində, qaranlıqda, dostlarınla bir yerdə. Deyir, itürən bir tərəfdə itlər ölür, o bir tərəfdə şıx gəlir, rahatda xışıq gəlir. Deyir, hala gedir, təbii şıx gələn tərəfə, uşaqlar axı. Və şıx gələn tərəfə gedəndə kimə rast gəlirlər? Divə. Div bunlar yemək istəyir, bir tərə qurğu qurur cırtdan, kim yatmış kim ayaq hekayəsi. Cırtdan xəlbirlə divi su gətirməyə yolluyur. Bu arada aradan çıxıb qaçırlar. Qaçandan sonra başa düşürlər ki, itürən tərəfə getməliydik. Qorxularımızın üstünə getməliydik ki, kəndimizə qayıdaq, kəndə. Uşaq var ki, uşaq var ki, qaranlıq qorxusuna qarşı gedir, görüm o qaranlıqda nə var. O travma almayacaq, o baxacaq ki, qaranlıqda ciddi bir şey yoxdur. Onda yaxşı, qorxular formalaşır. Onu iki qat artıra bilməzmi bu? Necə? Yəni nəyinsə qorxusunun üstünə yetmək. Gedəndə əlbəttə. Biraz daha da qorxmaz. Oradan kimsə cid çələsə böyürdən, böyük qardaşın səni güdür. Əlbəttə travma ala bilərsən. Amma normal olsa? Amma elə travma almaq daha yaxşıdır. Nəinki hər şeyi qapamaqla heç nə həll etməmək. Həll etmədikcə dünya ilə uzaqlaşırıq. Və bu gerçəklikdən uzaqlaşırıq. Bu virtual da olsa gerçəklikdir. Buranın obyektiv həqiqətləri var. Yəni obyektiv hamının gördüyü ortaq həqiqətlər var. Baxmayaraq ki, kvant fizikası deyir ki, dünya dalğadan ibarətdir, biz baxanda zərriyə çevrilir. Yenə də olsun, hamı baxır deyə, bu dünya virtual gerçəklik də olsa real görünür və bu reallıqdan uzaqlaşırıq, əgər biz problemlərdən qaçırıqsa. Bu dünya isə gəlmişik ki, problemləri həll edərək ruhən inkişaf edək. Hər bir problem, başımıza gələn hadisə, hekayə, psixi travma, itkilər, sevgi ayrılmaları və s. məni böyütmək üçün tərbiyə metodudur. İş orasındadır ki, doktor. Buna yanaşma bu cür olsa, nevroz olmaz. Yəni, məsələ burasındadır ki, insan özündə hansısa halı artıq problem kimi görürsə, bu müsbət formadır ki, insan onun... Bəli, nevrozlar, nevroz ona görə dəlilikdən yaxşıdır da. İnsan tənqidi münafiə saxlayır. Görəsən, mən niyə həmişə eyni tipli adama rast gəlirəm, cüt olaraq və axırı travma olaraq ayrılıram. Görəsən, niyə belə olur? Bir onu soruşmaq lazımdır özündən. Və getmək lazımdır psixoterapevt və klinik psixologlara. Doktor, bugün sizin yanınıza gəlib rahatlıqla öz vəziyyəti ilə bağlı sizdən kömək istəyənlər çoxdurmu? Gəlirlərmi? Yəni öz ayağı ilə gələn varmı? Yəni ətrafında kim gəlir? Nevroz öz ayağı ilə gəlir. Nevrozlu xanım yoldaşını məcbur edir, gətirdirir ailə ilə bir yerdə. Həyat yoldaşında problemi görüb ona çatdıranda da onlar da gəlirlər. Yəni insan problemi duyursa, narahatlığını başa düşürsə gəlir. Deməli onun qarşısında almaq rahatdır. Mən birinci soruşuram pasientdən çox bax, adekvat ağıl üstündədirsə. Sən özün mü gəlmirsən, yoxsa evdəkilər mi gətirir? Bu çox vacibdir. Şəxsiyyət pozuntularını çox vaxt evdəkilər gətirir, özü gəlmir. Məsələn, gənçdir, davranış pozuntusu. Evdə ailəmi qatır bir-birinə, çöldə bayırda amma hörmətlə yanaşır. Valideyn deyir, evdə sözə baxmır, hər cür üsyanı çıxardır, problemi yaşadır bizə. Valideyn onu zorla gətirir. Davranış pozuntuları da şəxsiyyət pozuntuları kimdir. Özündə problem görmür insan. Onları bəli, evdən gətirirlər. Bir də təbii ki, ağır psixi pozuntuları, şizofreniya kimi, bipolar pozuntu kimi evdən gətirirlər. Onda mən ayırıram, əgər insanda şizofreniya varsa, pasientlərimiz də bilsin, mən onu psixiatrla konsultasiya etdirməmiş işə başlamıram. Psixiatr dərmanı təyinatı edəndən sonra, o psixotik aktiv vəziyyətdən çıxandan sonra, biraz rahat gəndən sonra, mən onu sosial adaptasiyası üçün işləyə bilərəm. Sonradan həmin dərmanlara... Köməkçi mütəxəssis kimi işləyə bilərəm ki, bu dərmanları qəbul etməyə məcbur olsun, başa düşsün ki, bu dərmanlarsız keçinmək olmaz, başa düşsün ki, şəkərli diabet xəstəsi kimi şizofreniya xəstəsi lazımdırsa ömrü boyu dərman içməlidir, cindara gəlib cin çıxartmalı deyil. Doktor, çox gözəl mövzuya toxunmuşsunuz, xüsusilə də bu şizofreniya mövzusunu. Ümumiyyətlə, Azərbaycanda varmı gənclər və uşaqlar arasında? Yox, çox, ümumiyyətlə, şizofreniya əslində elə gənc və yeniyetmə yaşlarından başlayır da daha çox. Doktor, adaptasiya necə aparılır? Məsələn, mən bir neçə xarici telekanallarda bunu izlədim. Xüsusilə də Amerikada can atırlar onları sosial həyatda saxlamağa.
Bunu ne dərəcədə eləyə bilərik? Baxın, şəkərli diabet xəstəsi, çox doğru fikirdir, eləməlidirlər. Şəkərli diabet xəstəsi deyil mi? Bu adam ömrü boyu şəkər dərmanı içməlidir, deyil mi? Diabetik dərmanlar içməlidir. Ya təzyiq xəstəsi, ömrü boyu təzyiq dərmanı içməlidir. Bu adamlar cəmiyyətlə yaşamır mı? Yaşayır. Bəli, psixi pozuntusu olanlar psixososial adaptasiya çətin olur, amma bu insan, əgər düzgün antipsixotik təyin olunursa, bir risperidondan sonra şizofreniya özünə gəlib düzəlib ailə qurada bilir. Evlənə də bilir, kişilisə daha rahat, çünki o hamiləliyə ehtiyacı yoxdur, onun dərmanı zərər eləsin. Məsələn, bu insan cəmiyyətdə normal yaşaya bilir, bir şərtlə, psixiatrın nəzarəti, ömürlük lazımdırsa, davam etsin. Yəni, ailə və psixiatr burada dost olmaq səbəsə də çoxdan gedirsən. Bəli, bəli, bəli. Bir də psixoterapevt də onu başa çatdırmalıdır ona ki, bəlkə dedim, rafsanala qaldırmaq ki, bu ruhun xəstəliyi deyil, bu psixikanın xəstəliyidir. Beyin kompüterdir, ora düşən viruslara sən günahkar və cavabdeh deyilsən. Sən ruhi varlıqsan, bu sənin kompüterində virusdur və bu virus üçün bu dərman var. Ömrü boyu bu dərmanı içməlisən. İndi bir məsələ var ki, yəni insanlara bu çarənin olması, bunu eləyən mütəxəssislərin mövcudluğu və bu problemlərin əslində məhz tibbi formada həllinin olması barədə xəbər vermək lazımdır. Demək lazım, marifləndirmək lazım. Yəni problemimiz budur ki, insanlar bunu bilmirlər. İnanın, o qədər görmüşəm, çox təəssüflənirəm. Mənim sahəm bir yana. Psixi pozuntu ağır formadadır, bipolar pozuntudur, nevropatolog dərman yazır. Sən bunu psixiatra niyə göndərmirsən? Mən ittiham etmirəm heç kim, amma doğru deyil axı, bunu demək lazımdır. Ağır psixi pozuntular, bir daha təkərim, o pozuntulardır, bu psixiatrların sahəsidir birbaşa, əsas həkimləri psixiatrdır, birinci dərmanı psixiatr yazmalıdır. Onlar hansı hallardır? İnsan özünə qapanır, halından xəbəri yoxdur. İnsan birdən çöllərə düşür, evdən qaçır, ağlı üstündə deyil, yadından çıxır, halından xəbəri yoxdur. İnsan gözünə bəzi şeylər görünür, iddialar eləyir müəyyən, cin şeytan görürəm deyə. Amma öz halını doğru sayır. Bütün bu hallar birinci növbədə psixiatr həkimə getməlidir. İş orasında da bizə yox, nevroloqa yox. Ətrafındakılar da onun o halının psixiatrlıq olmasını qəbul etmək istəmirlər. Bəli, ona görə gedirlər nevroloqa. Belə bir şey düşünürlər. Bəli, ona görə gedirlər nevroloqa. Nevroloqlarımız da vicdanlı yanaşılar göndərməlidir psixiatra. Biz niyəsə daha çox gizlətməyə və müalicə eləməməyə həvəsliyik, xüsusilə də bu mövzularda. Amma xarici ölkələrdə tam fərqlidir düşünürəm ki. Çünki, məsələn, ailənin, yəni, xüsusilə də ailənin, məsələn, Amerikada psixiatrla tam tərsində ailə dost olub, müştərək olub, gəlin bu uşağı cəmiyyətə qazandıraq, nəinki gizlədək və qapadaq arasa, tam tərsində sosiallaşmaqla, sağalmasına və ailə ortamında sevgi ilə daha yaxşı müalicə nəticəsi almağa çalışırlar. Mən çox vacib, düzdür, elə də. Siz deyirsiniz, ailə ortamı yanlış getmək, mənim sağlığına gəlir. Bu parapsixologiyanın özünü elmi yönündən 2 il araşdırmışam. Magiyanı, parapsixologiyanı, cadu anlayışını araşdırmışam, elmi yönündən baxmağa çalışmışam. Burada psixik kodlaşdırma nədir, təlqin və hipnoz nədən ibarətdir? Baxın, bir insana sarışan fikirləri var ki, məni flankəs cadu eləyib. Məntiqlə flankəs, məsəl üçün, mənim baldızımdırsa, mən gəlinəmsə, əlbəttə mənə cadu eləyə bilər deyə düşünürəm. Mən hara gedəcəm onda? Halbuki bu fikirlər sarışan fəallardır, bu fikirlər təqib sayıqlamalarıdır və bu fikirlər psixoterapevt və psixologlara aiddir, psixiatra aiddir. Bu fikirlə təbii gedəndə bir baxıcı dediyimiz dırnaq arası insanın yanına deyəcək, hə, sənə 10 haldan 7-sində baldızından şübhələnir də bu. Adında R hərfi varmı? Hə, R hərfi var. 10 haldan 7-sə R hərfi ola bilər, Ş hərfi ola bilər, Ə hərfi. Soy adında R hərfi varmı? Bizim Azərbaycan dilində Ə hərfi olmayan ad azdır. Ə hərfi varmı? Varmı? Yox, yox, Ə deyil, N-dir, hə, N-dir. Biz bu insan özü də hiss etmir ki, onun eşitmək istədiyini ona danışırlar. Yəni? Və bu şəkildə fırıldaq içində 3 il, 5 il, 10 il doktor mənim cadumu təmizləyə bilməyib. Axırda bir nəfər dedi ki, bir mollaya getdim, sağ olsun, yəcəməsən molla deyib. Dedi ki, sən get həkimə, sən ki, cadı olsa başqa alamətlər olardı. Bilirsiniz, yəni, nəyə demək istəyirəm? İnsanın özünü təlqin halı, məsələn, gözləyimi halların 10 halın 7-sindən 9-una qədər mənim düşüncəmdə bu özünü təlqindir. Niyə bir ayaq yeri saxladım? Çünki ayaq yeri həmişə saxlamaq lazımdır. Tanrının qədəmlərini yer bıraxmaq lazımdır. Amma 10 halın 8-i təhlil oluna bilir. Məsələn, bədənimə cin girib iddiası olan insanların içində dissosiativ şəxsiyyət pozuntuları, 2-3 şəxsiyyət bir adamda, isterik nevroz, isterik reaksiyalar, konversiyon reaksiyalar olan insanlar çoxdur. Çin girib xırıltı səsində danışırlar, görmüşsünüz də onları. Bunların çoxunun dissosiativ şəxsiyyət pozuntusu tipləri var. Uşaqlıqda aqressiya məruz qalmış insanlardır. Döyülmüş, əzilmiş, söyülmüş, qovulmuş insanlardır. İndi buna cin giribdən çox, daha çox bunun dissosiasiyası var, bunun daha çox isterikası var.
Doktor, sizin özünə diqqət cəlb eləmək istəyi var, efirə çıxmaq istəyi var. Doktor, sizin sözlərinizdən əlavə olaraq bu nüansı mütləq deməliyəm. Deməliyim, belə bir situasiya ilə qarşılaşıb dostlarımız, həmin o sizin dediyiniz kimsə bir falçının yanına gəlir və deyir ki, yəni kömək elə də mənə. Götürür, həmin falçı onunla danışır, filan, çıxıb gedir həmin insan və həmin insandan götürdü, tutam yaylıq götürüb, ip götürüb, nə isə götürüb ki, sənə nə isə eləyəcəyik. Götürüb onların hamısını zibil qabına atır dostlarımızın yanında. Deyirlər, bəs nəyə cəb atdın onu zibil qabına, heç nə eləməyəcəksən? Deyir, mən heç nə eləmirəm, kömək eləyən Allahdır. O sadəcə mənə inandı, gedəcək vəziyyəti düzələcək. Çox gözəl, inan, baxın, yəni, onu deyəndə kodlaşdırma nədir parapsixologiyada? Məsələn, bioenergetika deyilən sözün içində psixosomatika nə qədərdir? Bir vaxt olub ki, mən 6-7 il əvvəl mən şəxsən maşını avtomobilmə iləşib, bütün cənub bölgəsindən, qərb bölgəsinə qədər, ocaq, pir, ekstasin, falspa, bir çoxlarına dəyməyə çalışmışam. Gedim, görüm, bu nə fenomendir. Özüm üçün psixoterapiyyət kimi vacib olub və özüm üçün efirdə səsləndirməyəcəyim qədər vacib fikirlər və dərin, gizli fikirlər, nəticələr çıxartmışam. Bunların bəzilərini səsləndirdim. Bəli, sizin psixologiyanızla oynamaq imkanları çoxdur elə insanların. Sən ona inanırsansa, sənin beynin onun əlindədir. Doktor, məsələ burasındadır ki, insanların bu seçim məsələsində niyə psixoterapevt mütəxəssis seçmədən belə insanları seçirlər? Burada inciməyəsiz, amma yəni psixoterapevtləri dələ kimi statusundan çıxarmaq lazımdır insanların beynində. Yəni, deyək ki, magiya haqqında fikir olana bizə gəlsin, gəlsin. Amma bu məsələ deyil, məsələm o deyil. Yəni, mən tanıdığım psixoterapevtlər, bu sahənin mütəxəssisləri, yəni hamısının ortaq şikayəti budur ki, niyə bizi hələ də bax belə düşünürlər, belə görürlər? Yalnız artıq... Yox, dəlilərlə psixiatr kollegalarımız məşğul olur. Mənə psixi pozuntusu olan digər hamısı gəlsin. İş orasında da ki, psixologlar, psixoterapevtlər, psixiatrlar, hamısı ümumi gözlə baxılır, təəssüf ki. Hə, psixiatr sözünü, baxın, axırı yatırla qutarır, yatırıya, müalicə etmək. Ya dərmanla müalicə edir. Amma psixoterapevt isə öz psixikası ilə müalicə edir. Öz təlqini, sözü və sizin təfəkkürünüzlə sizi müalicə edir. Yəni psixoterapiyanın tərəfi nədir? Öz psixikamla pasientin psixikasına təsir edərək onun psixikası vasitəsilə onun psixikasının düzəldilməsi. Özünün? Bəli, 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 özünün. Çünki məsələn mən bu mənada hipnozu müalicə saymıram. Hipnozu tətbiq etməyi bacarsam da tətbiq etmirəm və etməyəcəm. Amma özünü təlqini mən tətbiq edirəm, özünü təlqini. Əgər bir insan bir fikrindən razıdırsa, məsələn, insan anlayıbsa ki, o ruhi varlıqdır, bədən deyil, bədən maddi gerçəklik, kvant fizikasına görə yalnız dalğadan ibarətdir, reallıq deyil, reallıq mənəm, müşahidəçi ruhdur. Bunu anlayıbsa, beyin kompüterində isə uşaqlıqdan mən Əli Nağıyevan proqramı oturubsa, bu proqram 45 yaşında mənə təsir edir axı, flankəs mənim qohumumdur, flankəs belədir, flankəs yaxındır, söz dedi, incidim psixotravmalardansa, flankəsi itirdim. Əgər mən anlasam ki, bu dünya gerçəkliyi virtual oyundur sadəcə. Sadəcə oyundur. Bunu artıq beynimə təlqin etməyə başlamağa mən tərəfdarıyam. Məsələn, mən bədən deyiləm, ruhi varlığam, mən əslində əbədiyəm, rahatam, xoşbəxtəm. Mən elə gəlir ki, mən bu dünyada bədbəxtəm. Əslində orasında yön təlqin eləmək asan proses də deyil axı. Asan nə var ki? Sizin geyiminiz asan mı başa gəlir? Sizin bu gün burada efirə danışma məşqlərlə başa gəlməyibmi? Hər halda ilk efirə çıxan insandan bu insanı inadan deyil. Mənim özüm ilk dəfə çox uzun müddət televiziyada salma programları aparmışam. İlk efirə çıxanda tər boynumdan ta ayağıma kimi axırdı həyəcandan. O vaxtı bir kanalların birində bir verilişimiz var dəftədə bir dəfə, ilk verilişim. Sonra, məsələn, dövlət kanalımızda 10 il ailə üçün bir iş aparandı, amma heç bir rahat, heç bir narahatlığım yox idi. Məşq üzərindədir hər şey, məşqə bağlıdır. Mən məşq edib özümə təlqin etməsəm ki, mən sağlam, mən xoşbəxtəm. Mənim sağlamlığım, xoşbəxtliyim artıq başqalarının əlində olacaq. Çünki mənim beynim öz əlimdə deyilsə, başqasının əlindədir. İstənən halda həm zaman tələb edən bir şeydir, bəli. Həm kənardan peşəkar yardım tələb edən bir bəli, şeydir. Bəli, bəli. Bataqlıqdan mən saçımdan dartıb özünü çıxardım. Nevrozun bir maraqlı misalı nə şey demişəm, deyəcəm də. Bataqlıqdan o Baron Münchhausen-dən başqa təbii. Bir dənə Baron Münchhausen bunu bacarıb yalandan. Topun güləsinin üstünə də gedir. Yəni onun üçün problem yoxdur. Bu hər şeylə topun əsaya da qalxır. Amma yalançılardan başqa həqiqətən baxın, əlimizlə saçımızdan tutub dayağımız olmadığı üçün bataqlıqdan özümüzü çıxarda bilmərik. Məni bataqlıqdan sən çıxarda bilərsən, siz çıxarda bilərsiniz. Necə? Bir kəndir tullayarsınız. Sizin ayağınız yerdə də axı dayaq var. O dayaq məsələn mən psixoterapevt sağlam psixikam olmalıdır ki, siz, kimsə xəstə psixikalısa, onu iplə oradan dartım, ta ayağı bərk yerə gələnəcən, sonra əlindən tutum, çıxartdım, sonra yaxşı yol deyim. Bundan sonra özümdən asılı saxlayıramsa, bu artıq zombiləşdirmə və sekta yaratmaqdır.
Bundan sonra da bırakmalıyım, serbest gitmelidir. Sonra ihtiyacı olarsa gelecek. Ümit ediyorum, onları selamırsınız. Çalışıram olmasın herhalde. Kısa bir reklam fasulyemiz olacak. Bizim konağımız değerli Əli Nağıyev ve bizim suallarımızı təqdim edirik. Öğrenmeye çalışırıq, sizden suallar gelir. Kısa bir reklama çıxaq, qaydından sonra müzakirə devam edir. Biz devam edirik. Xüsusilə də tamaşaçılarımıza vurgulayım ki, önceden kime müraciət edəyək deyə sualımıza başladık, ama ardından nümunelerle devam edirik. Doktorumuz çalışır ki, o ince nüanslarla devam edəyək müzakirəmizə ve tamaşaçımıza daha aydın ve rahat olsun müzakirəmiz. Suallarınız varsa buyurun, canlı yayımdayıq ve telefon nömrələrimiz tamamıyla ödənişsizdir. Adətən tamaşaçılarımız qorxurlar ki, efirə yəqin ki bir ödəniş tələbi olunacaq zəng eləmək üçün. Qətiyyən hər yerdən rahatlıqla bizi yığa bilərsiniz. Canlı yayımdayıq, operatorlarımız suallarınızı cevablandırır. Müzakirə mövzumuzda əsas bir dayaq nöqtəsi odur ki, mütəxəssisin yanına və nə vaxt gəlmək lazımdır? Əgər söz gedən məsələlərdə niyə gəlmək lazımdır? Yəni niyə başqa mütəxəssis və dırnaqarası mütəxəssislərin yanına getmək lazımdır? Elə bu hansı fəsadları törədir? Və Əli Nağıyevin burada maraqlı açıqlamalar var idi. Əslində diqqətlə qulaq asan hər kəs, o dırnaqarası insanlar belə buradan çox şey götürə bilərdilər. Yəqin ki də götürüblər. İndi bilmirəm sizə qarşı nələrsə qurallar qurmazlar bilmirəm. Mən cavab edirlər deyirsən. Aydın. Bu barədə fikirləyəcəm. İndi məsələ nədir? Siz danışdısa yenə mən düşünürəm. Mən şaxələnir də bu söhbət. Kimə getməlisən və necə getməlisən, nə vaxt getməlisən içində mənim kişi qadın münasibətləri mütləq göz önümə gəlir. Ailə daxili münasibətlər, sevgililərin münasibətləri. Baxın, nevrozların, uşaqlıqdan travmaların, uşaqlıqdan qalan psixi komplekslərin, negativ komplekslərin, müxtəlif psixi sxemaların üzə çıxdığı ən gözəl meydan kişi qadın münasibətləridir. Cütləri münasibətləridir. Olsun homoseksual cütlər, onların münasibətləridir. Cüt intim münasibətin içində uşaqlıqdan qalan bütün travmalar üzə çıxır. Ona görə cütlər arasında yola getməzlik, ailə daxilində konfliktlər, onlar bizim üçün böyük bir xəzinədir problemlər görmək üçün. Belə deyək, fayllar açıldıqca açılır. Deməli, əgər cüt arası münasibətlər... Cütlükləri araşdırmaq üçün daha rahat. Çünki həm rahatdır, ümumiyyət cüt və sistem yanaşması. Məsələn, ailə ibarətdir 5 nəfərdən. Oğlanın atası anası, oğlan, onun yoldaşı və bir uşaq. Bu ailənin sistemi 5 nəfərdir və burada olan psixi problemi işləmək üçün 5 nəfərin 5-ini də görməkdə fayda var. Hamısını bir otaqda görməkdə fayda var. Hətta mən belə çalışıram yanaşmağa. Xərci 1 saat üçün olsa eyni ödəyirlər. O 1 saatda birinci görüşdə üçün olsa 5-ini də iştirak etməsini mən istəyirəm. Deyirəm, ailəniz neçə nəfərdən ibarət? Gəlibdir qadın, doktor, mən ərimdən narazıyam, məsələn. Tutaq ki, psixi problemi var. Və yaxud da kişi gəlir ki, ailəmdən narazıyam, yoldaşımdan və s. Deyirəm, ailə üzvlərinin hamınızla birgə görmək olarmı sizi? Sizin dediyinizi açmamaq şərtiylə, təbii. Bir dəfə görüm, münasibətləri görüm, oradakı qarşılıqlı problemləri görüm. Kim öz həyat yoldaşında öz anasını görür, kim öz xanım öz həyat yoldaşında öz qardaşını və ya atasını görür və onu incitmiş dayısını görür və s. və ilaxir. Bunlar üzə çıxır və getdikcə... Mən üzrə, Azərbaycan reallığında siz o ailəni gətirə bilirsinizmi? Çox vaxt gətirir. Sağ olsunlar, məsələn, bilmirəm, başqa psixoterapevtlərincə. Mənə gələn insan, baxın, qapıdan girəndə doğma adamın yanına girmişim gəlirlər. Bilmirəm, bu effekt Tanrının mənə bəxşişi deyə nədirsə. Çox adam deyir, doktor, səsini eşitdi, üzünü gördü, elə bilir yerə doğmamışsan və gəlirlər dərdlərini rahat paylaşırlar. Üstəgəl həkim olmağa, məsələn, qadın xüsusilə pasientlərin hər şeyi mənə danışıb rahat danışmağına imkan yaradır. Yəni bu çox üstünlük verir mənim işimdə. Ailə ilə işləmək imkanlar. Məsələn, uşaqlar barədə soruşurlar, doktor, 5 yaşında uşaqla işləyirsiniz. Deyirəm, 5 yaşında uşaqla yox, o uşağın problemləri, ailənin problemləridir. Mən ailə ilə işləyirəm uşaqla bir yerdə. Və belə də uğurlu olur. Mən baxanların içində var, hansı şəhərin olduğunu hətta deməyəcəm, istəmirəm, o sirri açacağım təbii. Ailəlikcə, qadın gəlir ki, ərindən narazıdır. Sonra, yox, qadın gəlir ki, oğlum, qızım saçını yolur. Dedim, gətirin, gəldilər uşaqların, qızın bir günə saç yolması dayandı. Qızla tək danışdıqdan sonra məlum oldu ki, bu onun atasının, anasının olan konfliktinə etirazıdır. O konflikti yığışdırıb anlar sonra belə davranmaz. Ata ana mənim yanında qıza söz verir. Qızım bir daha mübahisə eləməyəcək. Qız 2 günə Bakıda qaldı, rayondan gəlmişdilər. 2 günə saç yolusunu kəsdi. Və başladım ata ana ilə işləməyə. İndi də Instagramda mənə təşəkkür məktubları yazır, şərhlər yazır həmin pasientlərin biri. Yəni belə olur. Yəni uşağın problemi ailənin sistemin problemidir. Uşaq ailənin güzgüsüdür. Ona görə də bayaq danışanda ki, kimə müraciət etməli? Müraciət etməli, bəli, psixoterapevtə gəlməlisiniz. Amma əgər boşanma ərəfəsindəsinizsə, əgər cütdür, gənc cütdür, evlənmək istəyir, amma yola getməyən, baxın, biz birbirimizdən ayrıla bilmirik, doktor, amma yola da getmirik. Neyniyək? Bir-birimizdən ayrıla bilmirik, amma yola da getmirik. Biz ailə quraq ya qurmayaq?
Qrup, elə ailə qurmaqdansa gedin bir psixoterapevtə məsləhətləşin. Bəlkə doğrudan sizin ailə qurmağınız doğru deyil. Bəlkə bir-birinizlə ünsiyyətiniz əslində uşaqlığın sxemasıdır. Bəlkə sənin sevəcəyin adam bu deyil. Mən özür istəyirəm. Azərbaycan cəmiyyətində insanlar, nəsillər, müdaxilə edən insanlar ailələrin dağılmasını, qurulmasını, davam etməsini tərəfdarlar adətən. Bəli. Azərbaycan psixoterapevtləri necə düşünürlər ya da bu sahədə çalışırlar? Mənim başıma belə bir hekayə gəlibdir. Bir xanımın yaxın adamı tövsiyə etdi ki, doktora sizin yanınıza gəlsin, deyim gəlsin, amma gəlməyib. Bir başqa psixoloq gedib, onun anası qızı istəmədiyi adama ərə vermək istəyir. Özü isə istədiyi adamla artıq həyat da yaşayıb və bir yerdə olublar. İstədiyi adam da ailəlidir, çox mürəkkəb bir situasiyadır. Həmin psixoloq qıza ailə qurmağını tövsiyə edib, təsəvv edin. Məndən yan qaçdılar, gəlmədilər. Nəyəsə görəsə qız gəlmədi, dedi ki, sizin tanışınız, bizim tanışımız da, ortaq tanışımız var. Anası qoymadı qız gəlsin və onu ailə qurdular. O ailə ailə deyil artıq. Onu mən xəbərlərə çatır. O ailə ailə deyil. Ailə qurmaq xətrinə, qızımı cəmaatın gözünə təmizləyim, nədir, ərə verəcəm. Ərə verirlər. Yəni, belə ailə qurulmalıdırmı? Nədir, nədir, mütləq ailə qurulmalıdır. Ailə, sən demə, mütləq qurulmalıymış. Qurulsun, amma istədiyin adamla. Psixi travmalarla ortaq olduğun adama yox. Psixi travmaları davam etmək istədiyin adama yox. Sağlam psixikası olan insanlar və psixikanızı sağlamlaşdırandan sonra ailə qurulmalıdır. Ki, 5000 il, 7000 il əvvəldən gələn travmaları övladlarınızı ötürməyə davam etməyəsiniz. Yəni, ailə psixoterapiyası, sistem psixoterapiyası ən vacib məsələdir. Hansı yaşda olan insanlarla işləmək rahatdır? Mən üçün yaş kateqoriyası çox önəmli deyil. Onu deyə bilərəm ki, 65-dən yuxarı çətindir. Bəli. Ağaca dönmüş, dəmirə dönmüş psixologiyanı əritmək, dəyişdirmək, nəyisə çatdırmaq çətin olur əlbəttə. Doktor, bir də bizim təəssüflər olsun, hələ də ailələr... Amma qəbul edirəm üzr istəyirəm, onlar da, buyurun. Təəssüflər olsun ailələrimizdə hələ də yaşayan bəzi yanaşmalar var ki, xüsusilə də övlada sevgi göstərməmək. Burada ata mövzusu daha dərin bir mövzudur. Ata öz sevgisini övladına göstərməz. Ata öz atasının yanında göstərməz. Bəli, yumşala bilmərəm, o üzümü görməsin övladlarım. Necə yanaşırsınız bu münasibətə? Valla, baxır o insanın dünya görüşünə. Əgər insan dini əqidə sahibidirsə, məsələn, Muhammədidirsə, müsəlman deyək də, müslimdirsə, Allahın yolunda getdiyini düşünmə, ibadət edən bir insandırsa və uşağına sevgi göstərməyən kişi xeylə alırsa ki, yox, bu əyalım da ayıb olmasın, ki uşağım var ayıb olmasın, ayıb niyə olur deməyə adamın, yəni adam az qədər ki, ayıb niyə olur ki uşağın? Övladın, üzr istəyirəm, cinsəl əlaqəniz ayıb deyildi, hamı bilir ki, uşaq cinsəl əlaqəni törəyib, ayıb olmasın uşağın var nə deməkdir? Fəxr eləyəm ki, uşağım var deməli insan, ayıb olmasın deyək. O insanlara mənim yanaşmam necə olacaq? Rasionallıq. Birinci, əgər sən müsəlmansansa, bu əqidəyə gəlmirsənsə, sən öz öndə gedənin bir həyatına bax. Peyğəmbərimiz nəvələrini də övladlarını da öpüb əzləyib oxşayarmış və bu tarixə düşmüş həqiqətdir. Sən Peyğəmbərdən daha ciddi mi o kişinin oğlusan və ya ciddi mi oğlansan, mən anlamadım ki, sən övladlarını əzizləmirsən. Onlara belə demək olar, efirdən səslənirəm, ey dindar qardaşlarımız, bacılarımız, övladlarınızı sevgi göstərmirsinizsə, quru yanaşırsınızsa, Peyğəmbərimizin də həyatına baxın, oxuyun biraz, maraqlanın. Onlar necə sevgi ilə övladlarına yanaşıblar, necə qucaqlarına, boyunlarına çıxardıblar. Düzdür, qudurtmaq ayrı məsələdir. Evəl arası deyilər, qudurtmaq da olmaz. Hər şeydə həd məsələsi. Həddini aşmaq olmaz. Cəza veriləcəksə, veriləcək. O cəza fiziki yox, məhrumiyyət cəzası ola bilər. Amma sevgini, bunun nə dəxli var? Sevərək cəza vermək olmazmı ki? Sevgini öldürməliyəmmi? Övladından küsən analar, atalar deyilsin, niyə qızım? Ana deyil, mən qızımdan küsmüşəm, sözümə baxmır. Anam, sən qızından küsməməlisən, sən qızının psixoterapevtə olmalısan, psixolog olmalısan, niyə səni küstürmək istədiyini öyrənməlisən, bəlkə diqqəti azdır, ona görə səni küstürür, ona görə sözə baxmaq ki, sən ona diqqət eləyəsən, səndən müsbət ala bilmədiyin mənfi yöndən qopardacaq, bu uşaq o diqqəti qopardacaq, sən ona sevgi göstərməyəndə əlbəttə o sözə baxmayacaq. 21 gün, əziz analar, sözünüzə baxmayan uşaqlar, tamaşaçılarıma deyirəm, uşaq sözümə baxmır, doktor, 21 gün sevgi ilə yanaş, 21 gün prinsipial olmayan məsələlərə cəza vermə, 21 gün ərzində o uşağa 21 gün bəs eləyir, 21 günə həm sənə öyrəşirsən, həm də uşaq artıq başa düşür ki, məni çox istəyirlər. Başlayır, hə, anacan, istəyir özünü yaxşı göstərsin, sözə baxsın. 21 gün, təcrübə aparın, buyurun, bacarın bunu. Bacarmasınızsa, gəlin ailəliklə psixoterapiyyə. 21 günə 21 gün bəli, psixologiya qızıl rəqəmdir, bəli, 3 həftə. Uşaqlarda mı işləyir, böylərdə mi? Hamı da işləyir. Kütlə arasında, məsələn, ailə gəlir, qadın kişidən narazıdır. Bir detaldır narazılıq yaradan. Deyirəm, 21 gün məşq elə, detalı dəyişdirsən, üzüyün qaşı düşmür axı, qaş bərk yapışıb da düşməyəcək. Yəni, 21 gün ərzində insan ailə dəyişir, münasibətdə qadın özünü iki qat ona can yandırmağa başlayır. Nəymiş? Deyirəm, yoldaşın al gün nə vaxtdır? Prinsipal olaraq bilmirəm nə vaxtdır.
dolayısıyla olan başa düşürəm bilir nə vaxt. Sadəcə bilsə gül almalıdır. Gül alanda qonşular görəcək ki, bu daşburun erkək deyilmiş də türklər demiş. Yəni yoldaşına gül alıb gətirir. Nədir? Sən sevgilin amma o məşuqanmı gül almalısan? Yoldaşına niyə gül almamalısan ki? Yalnız məşuqalara mı gül almalıyıq? Deməli insanlar təfəkkürlərini dəyişiklik eləməlidir. Əlbəttə bu ailə psixoterapiyası anlayışları çox vacib məqamlardır. Xəyanət mövzusu çox böyük bir bəhsdir. Qısqanclıq mövzusu həmişə məni narahat edir. Məsələn, deyir ki, qısqanmayan kişi qeyrətsizdir. Güya ki, Həzrət Əli belə söz deyib. Vallahi mən bu sözün o böyük şəxsiyyətin dilinə inanmıram. Qısqanmaq, qısmaq sözündəndir. İnsanı boğmaq, özünü də boğursan, onu da boğursan. Qısqanmaq patoloji xəstəlik halıdır. Qısqanmaq mənfi neqativ emosiyadır. Qısqanmaq olmaz. Hamilik eləməsən, kişi qadını qısqanmaz, hami olar. Ona böyüklük eləyə bilər, hamilik eləyə bilər, ya dayaq dura bilər. Amma inanmalıdır. İnanmırsan, niyə evlənmirsən ki? Nədir, yoldaşın haqqında əskik mi fikirdəsən? Qısqanmaq nə deməkdir? Əksinə, qadın qısqanır kişini. Əziz xanımlar, özünüzə hörmət eləyin, özünüzü aşağı görməyin. Qısqanmaq özünüzə psixosomatik xəstəlik zərəridir. Kişilər xəyanət edə bilərmi? Kişilərin təfəkkürünün xəyanət anlayışı yoxdur çox vaxt. Təəssüf ki. Ona görə kişilərinizi evdə saxlamağa başqa üsullarla çalışın. Bezdirməklə yox. Bezdirəcəksin, səndən qaçacaq. Haradasan, video zəng ilə görüm haradasan. Bu şəkildə olan ailə dağılacaq. Yəni, baxın, bu sərhədləri qorumaq, qısqançlıqdır, xəyanət niyə baş verir anlayışlardır. Bunlar ən vacib psixoloji mövzulardır. Niyə? Çünki kiçik ailə daxilindəki təlatümlər cəmiyyətdəki təlatümlərə aparıb çıxarır. Təbii, belə, cəmiyyət formalaşır və bu xırda-xırda həqiqətən hər kəsdən gələn o emosiyalar həm iş yerinə gəlir, dolaşır məktəblərə və hər yerə. Bəli, məsələn, bullying bu yaxınlarda bir intihar hekayəsi oldu, çox geniş müzakirə oldu. Nəsə, ona varmaq istəmirəm. Bullying nə deməkdir? Bullying məsxərəyə qoyur bir nəfər, bütün qrup, bir qrup, bir şəxs. O bullyingin baş vermə səbəbi nədir? Bullyingdə bir lider olur. Məsələn, sinifdə bir nəfər yığır başını 3-4 nəfərini mütləq özünə tabi edərək, bir nəfəri başlayır əzməyə. O uşaq evdə əzilən uşaqdır. O işi təşkil edən yoxdur mu? İnsanı intihara aparıb çıxar. Onun özü evdə əzilən uşaqdır. Evdə onu döyüb əziblər. O ilanın quyruğunu basarsan, sən çalamayana gedib babana çıxan çalar məsələsidir bu. Yəni, bullyingi sinifin içində axtarıb onu həll eləməyə çalışırlar. Ailələrdə axtarın. Uşaqlarınıza göstərmədiyiniz sevgidə axtarın. Təziklərdə axtarın. Sonra evdə sən kimsən, kəs səsi və ağzı yum deyən uşaq sinifdə də qurban olacaq. Sinifdə də onu əzəcəklər. Sevgi görmür, küncə qısılan uşaq sinifdə də küncə. Küncə qısılan da hamı yeniyetmə təfəkkürü sürü psixologiyası olur. Hamı başlayır onu əzməyə, qapazaltıya çevrilir. Bullyingə uğruyur. Bunlar hamısı geniş psixoloji məsələdir. Yəni, psixoterapevtin işi budur. Klinik psixologun işi budur. Amma psixiatr dəyərli kollegalarımız bəli, dəli dediyimiz hallarına birinci olar məşğul olmalı. Bədən nevroloji xəstəliklərdir, bəli, nevropatol məşğul olmalı. Bizim sahəyə xahiş edən başvurmayın. Bizim sahəyə, məsəl üçün, bəli, özünü maq adlandıran, cadugər adlandıran, ekstasiz adlandıran insanlar da başvurur. Onlar da bir pis olmazdı ki, araşdırılsın, hansında doğrudan bu qabiliyyətlər var. Var elə qabiliyyət olan insanlar. Onlar bugün izah olmaya bilər hansısa elmi. Onların 70-80%-in psixoloji izah edə bilərsən, təlqinlə, nə bilim, kodlaşdırma ilə. Amma elə şey var, onu heç bir təlqin və kodlaşdırma ilə, hətta Carl Gustav Jung'un analitik psixologiyası ilə belə izah eləmək olmur. Elləri qarşımıza çıxırmı? Çox çıxır, əlbəttə. Elə şeylər var, bizi aşır təbii ki. Onu da mən səmimi etiraf eləməliyəm ki, bu mənim sahəm deyil. Mənə hər zaman maraqlı olub ki, yəni, sizin sahədə çalışan mütəxəssislər, yəni kənardan pasientlərin vəziyyəti, pasientlərin yaşadığıları, onlarla o söhbət gün ərzində, təbii ki, onlar oradan qapıdan çıxıb gedəndən sonra siz oyla məsələni bitirmirsiniz. Lazım onunla əlaqə saxlayırsınız, növbətə gəlir və... Onlar bizim əlaqə saxlayır, biz yox. Yəni, biz əlaqə saxlamır, onlar bizim əlaqə saxlamır. Yəni, bu proses davam edir. Yəni, bir dəfəlik bitmir məsələ. Hətta ömür boyu davam edə bilər. Yəni, siz özünüz bu qədər şeyin içərisində necə aydın, çox vacib məsələdir. Baxın, iki məqam deyəcəm. Birinci, dünya psixoterapiya praktikasının qızıl qayda 6 seansdan, 1 saatlıq seansdan çox olmamalıdır psixoterapiya işi. Uzağı 7 ola bilər. Ondan onun sizə təsir mi baxımından? Biz, bəli, insanın özünə təsir edəmək. O, Rusça vıqaran deyirlər, bizim yanıb tükənməyimiz ola bilər. Yanıb tükənməmək üçün iki metodu var. Birinci metod, buna deyirlər superviziya. Yəni, sənin özün psixoloq getməlisən ildə bir dəfə, psixoterapevtə getməlisən. İkinci metod, mənim bəzi psixoterapevt dostlarıma da paylaşdığım və uğurla istifadə etdikləri meditasiya metodlardır. Auto meditasiyalar, auto treninglər. Yəni, bunlardan siz istifadə etmişsiniz? Bəli, mütləq meditasiya etmək lazımdır. Mütləq ali ruhi varlığın zərrəsi olduğumuzu bilmək və bu cür yaşamaq lazımdır. Çünki çox maraqlı, bu qədər yükün altından çıxmaq. Bilsən ki, bu virtual gibi. Sənin psixi travmalarınız, sizin varsa psixi travmalarınız, bu maddi dünyada aldığınız travmalardır. Ruhi dünyada travma yoxdur.
Maddi dünya virtual geçerliydi. Ben bunu niye yüreğime almalıyım ki? Ben size kömek edeceğim ama senin de aklına ben size de öğretmeliyim ki bunu yüreğinize almayın, ruhunuza. Bu buradadır sadece. Yani sen bu dakika beyninde, öz beynindekini görürsen, bu real dünyanın yok. İkinci de bu real da değil. Bu virtual, görmeyi istediğimi. Bu virtualdı. Ve mesele budur. Ona göre ben yük taşımıram o kadardı. Çünkü hani o yük taşımamağı öğreden adam niye öz yük taşımalı ki? Teşekkür ederim doktor, çok sağ olun. Her zaman geldiniz. Önemli nüanslar açıklayır Elin Ağa'yı bizimle. Çok sağ olun sorularımızı cevaplandırdığınız için, tamaşaçılarımızı məlumatlandırdığınız için. Başka bir mövzuyla efirimizi devam edəcəyik. Kısa bir reklam fasiləmiz olacaq. Reklamdan qaydandan sonra diğer məsələni təqdim edəcəyik. Ekranda telefonlar təqdim olunur. 585-3515 bizim telefonuydu. Ama diğer tarafta Apifta Terapiya Mərkəzi var. Bizim değerli dostlar buradan bütün mərkəzin kollektivini salamlayırıq yeri gelmişken. Oranın zəng vurmağla həm Əli Nağıyevlə əlaqə saxlaya bilərsiniz. O seanslara lazımsa yazıla bilərsiniz. Hər hansı bir probleminiz olan zaman doğru mütəxəssis axtarırsınızsa. Buyurun gedə bilərsiniz. Təşəkkürümüzü bildiririk. Çox sağ olun. Mən çox şad oldum. O qədər enerji verdiniz ki, hətta tarım da...